Həmdi qapını çırpıb çıxdı. Raif Əfəndi də onun arxasınca çıxıb, yenə makinatçı qadınlara yalvarmağa getdi. Mən bütün bu xoşa gəlməz hadisə zamanı Həmdinin mənə ötəri də olsa baxmaması barədə fikirləşirdim. Bu vaxt alman dili tərcüməçisi içəri girdi. Öz yerinə keçib oturdu və başını aşağı saldı. Üzündə adamı heyrətə salan, hətta qəzəblənməyə belə sövq edən həmişəki sarsılmaz soyuqqanlı ifadəsi vardı. Əlinə qələm alıb, bir kağızı qaralamağa başladı. Yazı yazmır, nəsə bəzi çizgilər çəkildi. Lakin onun bu hərəkəti, qeyri-ixtiyarı nə isə biri işlə məşğul olan əsəbi adamın hərəkətlərinə oxşamırdı. Sarımtıl bığlarının altında, dudaqlarının kənarında özünün razı adam təbəssümünə oxşar ifadə vardı. Əlini kağız üzərində yavaş-yavaş gəzdirir, hərdən bir dayanıb gözlərini qıyaraq karayəsə qabağa baxırdı. Üzündə bir anlığa görünüb, sonra da yox olan təbəssümdən başa düşürdüm ki, o nə isə xatırlayıb yadına salır və sevinirdi. Nəhayət qələmi kənara qoydu, qaraladığı kağızı uzun-uzadı gözdən keçirdi. Gözlərimi ondan ayırmayıb baxırdım. Bu dəfə üzündə başqa bir ifadənin yarandığını gördükdə təəccübləndim. Elə bil kiməsə yazığa gəlir, heyfsilənirdi. Maraqdan yerimdə otura bilmirdim. Ayağa qalxmaq istədiyim zaman o, yenə də makinatçı qadınların yanına yollandı. Dərhal qalxıb, səs qarşımdakı stola yaxınlaşdım və Raif Əfəndin qaraladığı kağızı gördüm. Gözüm kağıza sataşan kimi təəccübdən yerimdə donub qaldım. Ovud siboyda bir kağız üzərində Həmdini gördüm. Çox adi, lakin son dərəcə sənətkarcasına işlənmiş 5-10 çizgi Həmdini bütün varlığı ilə göz qapağında canlandırırdı. Mənə elə gəldi ki, başqaları bu oxşarlığı görə bilməzdi. Kağızda çəkilmiş şəkillə Həmdi arasında, əgər dönə-dönə diqqətlə baxılsa, oxşar cəhətin olmadığını da görmək olardı. Təkcə biraz bundan qabaq, Həmdinin otağın ortasında dayanıb, necə hay-küy saldığını görən adam səhv edə bilməzdi. Vəhşi bir heyvan qəzəbi ilə, təsvir edilməsi mümkün olmayan bir heyvirəliklə açıla qalmış bu ağız. İki dairə içində iki nöqtəyə oxşayan, zilləndiyi yeri dəlib gitləşmək istəyən bu gözlər. Mübaliqəli şəkildə yanaqlara qədər yayılıb, sifətinə vəhşilik verən bu burun. Bəli, bu bir neçə dəqiqə əvvəl burada durmuş Həmdini, daha doğrusu onun bütün varlığını, ruhunu əks etdirən bir rəsim idi. Lakin təəccüblənməyimə səbəb bu deyildi. Şirkətə işə girdiyim bu bir neçə ayda mən Həmdi haqqında bir-birinə zidd nəticələrə gəlmiş, müxtəlif fikirlərə düşmüşdüm. Onu bəzən bağışlamağa çalışır, çox vaxt isə onu istehza ilə baxırdım. Əsl sifəti ilə bugünkü mövqeyinin bəxş etdiyi sifətləri bir-birinə qarışdırıb, sonra bunlardan hansının həqiqi, hansının süni olduğunu ayırmağa çalışırdım. Ancaq çaşıb qalır, çətinlik çəkirdim. İndi Raif Əfəndin bir neçə çizgi ilə təsvir etdiyi Həmdi, mənim uzun zamandan bəri xəyalımda canlandırmaq istədiyim, ancaq heç cür təsəvvürümə gətirə bilmədiyim adam idi. Üzündəki vəhşiyyəni ifadəyə baxmayaraq, onda nəsə acınacaqlı bir cəhət də vardı. Bu vaxta qədər heç yerdə zalimlıq ilə bədbəxtliyin bu dərəcə vəhdətdə təsvir edildiyini görməmişdim. Həmdi ilə 10 il yoldaşlıq etdiyimə baxmayaraq, elə bilə onu ancaq bu gün tanımışdım. Bu şəkil həm də gözləmədiyim halda Raif Əfəndini mənə tanıtmışdı. Onun çox qəribə görünən sarsılmaz soyuqqanlığının, adamlara yovuşmamasının, onlardan uzaq qaçmağının səbəbini indi çox yaxşı başa düşürdüm. Mühitini yaxşı tanıyan, qarşı-qarşıya gəldiyi şəxsin daxili aləmini bütün çılpaqlığı, qabarıqlığı ilə görən bir adamın həyəcanlanmasına və ya başqasının əsəbləşməsinə əlbəttə heç bir ehtiyac yoxdur. Belə adam bütün alçaqlığı ilə yüksəlmək istəyən bir nəfərin önündə daş kimi lal dinməz dayanmaqdan başqa nə etməlidir ki? Biz başımıza gələn hadisələri anlamadığımız, gözləmədiyimiz cəhətlərinə görə əsəbləşir, inciyir, təəccüblənirik. Lakin əgər bir adam hər şeyə dözməyə hazırdırsa, kimdən nə gözləmək lazım olduğunu qabaqcadan bilirsə, onu sarsıtmaq, hövsələdən çıxartmaq olarmı?